Fərəz Quliyev. Axşamınız xeyir olsun, hörmətli vətəndaşlar. Biz artıq sonuncu debatı keçiririk, amma hər halda sizinlə görüşlərimiz davam edəcəkdir. Mən 5-ci gün Suraxanı rayonunda Qaraçul qəsəbəsində Mədəniyyət evində sizinlə görüşə gələcəm saat 4-də və bazar günü Şirvan şəhərində saat 3-də Olimpiya stadionunda kompleksində görüşümüz olacaqdır. Mövzuna bağlı ilk olaraq onu bildirim ki, mövzun adında Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi kimi təqdim olundu. Mən parlamentdə müxtəlif tribunalarda bu ifadəyə həmişə etiraz edirəm və bugün də etiraz edirəm ki, bu Ermənistan-Azərbaycan müharibəsidir və burada Dağlıq Qarabağı üçüncü subyekt kimi adlandırmaq çox yanlış bir məsələdir. Azərbaycan unitar dövlətdir və Dağlıq Qarabağda, Naxçıvanda, Şəkidə, Bakıda bu unitar dövlətin içərisində artıq Azərbaycan ifadəsinin içərisində gedir. Bundan biz imtina eləməyi nəhayət ki, bacarmalıyıq. Çox təəssüflər olsun ki, Ermənistanın Azərbaycana qarşı törətdiyi bu işğalçılıq siyasəti indiyə qədər hüquqi məsuliyyət həllini tapmayıbdır, hüquqi məsuliyyətdə heç kim cəlb olunmayıbdır. Ermənistana qarşı beynəlxalq təşkilatların bir addımları yoxdur, baxmayaraq ki, qətnamələr vardı. Çünki hər bir təcavüzkar aktın arxasında, deməli, təcavüzkar dövlətə qarşı müəyyən addımlar atmaq üçün BMT-nin imkanları vardı. Bu təcavüzkar dövlətin məsuliyyəti, Ermənistanın məsuliyyəti sadəcə olaraq boş bəyanatlarla deyil, BMT nizamnaməsinin 7-ci bəndinə uyğun olaraq ya hərbi sanksiyalarla, ya da qeyri-hərbi sanksiyalarla mütləq cavablandırılmalıdır. Biz çalışmalıyıq ki, BMT-nin məhz hüquqi məsuliyyəti təmin eləmək üçün adımlar atsın və BMT ilə danışıqlar başlatmaq lazımdır. Çünki ATƏT-in apardığı danışıqların, vasitəçiliyi aparılan danışıqların heç bir mənası yoxdur. Bunu artıq istimarədə hər kəs bilir. Bu, yeni bir ifadə deyil, mənim tərəfindən səslənir. Ermənistanla ona görə danışmağı dayandırmaq lazımdır. Bu vasitəçilərin də, özlərinin də etiraf elədiklərinə görə. Bunlar sadəcə olaraq onu deyirlər ki, buyurun, biz müəyyən təklifləri veririk, amma razılıq sizin ikiniz arasında olmalıdır. Ondan soruşurlar ki, siz onda nəyə lazımsınız, bu vasitəçilik nəyə lazımdır. Belə vəziyyətdə Ermənistanın atdığı addımları da nəzərə almaq lazımdır. Ermənistan güya ki, vasitəçilərdən nəyi öyrənib və bizə nəyi təklif edəcəkdir. Ermənistan əvvəldən siyasətində belə bir fikir qoyubdur ki, o, böyük Ermənistan yaradır. Bu, beynəlxalq hüquqda da belə bir deyim var, asimus agressionus deyilən fikir vardır, təcavüzü əvvəldən planlaşdırmaq. Bunlar böyük Ermənistan yaratmaq istəyirlər və qonşu dövlətlərin hesabına yaratmaq istəyirlər. Düşünülmüş bir siyasətdir və bu düşünülmüş siyasət həyata keçirmək istədiyi anda Ermənistanla hansısa danışıq aparmaq heç bir mənası yoxdur. Və Ermənistan həm də bu işi görə-görə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında ola-ola da Avropa Birliyini oynadır. Mən əgər etibat qazanıramsa Avropa Birliyinə təklif eləyəcəm ki, Cənubi Qafqaz ölkələrinin hər üçünə, Azərbaycana, Gürcüstana, Ermənistana da bir yol xəritəsi təklif eləsin və onların bu təşkilata qəbul olunması üçün mütləq şərt tərəfdaşları ölkələrində münaqişə yaradanların münaqişəni dayandırması və işğalçı orduların geri çəkməsini təmin eləsin. Yəni, belə halda heç bir şərt tərəfdaşlarından da təbii ki, söhbət gedə bilməz. Başqa təşkilərim də vardır, mən birazdan bunları səsləndirəcəm. Fərəz Quliyevə söz verirəm. Hörmətli vətənlərim, bu ağır bir mövzudur və mən hesab edirəm ki, Dağlıq Qarabağ məsələsinin həll olunmasıyla bağlı hər kəs öz mövqeyini müxtəlif formada ifadə eləsələr də, hər halda məqsəd Azərbaycanın ərazi bütövlüyünü təmin eləməkdir. Mən hərbi yoldan başqa bir yolun artıq qalmadığını düşünürəm, amma hərbi əməliyyatlar başlayana qədər Qarabağın reinteqrasiyası haqqında qanun layihəsini hazırlatmaq düşüncəsindəyəm. Əgər mənə etimad göstərilərsə, bu qanun layihəsi hazırlatılacaqdır. Və bu sənəddə Aran və Dağlıq Qarabağın yeni siyasi diplomatik yolla Azərbaycanın nəzarətdə qaytarılması üçün hüquqi mexanizm təsbit olunacaqdır. İkinci, bu qanunun əsasında Minsk razılaşmalarının ATƏT-in Minsk qrupunun prioritetləri ləv olunacaqdır. Bu qanun əsasında 1994-cü ildə Ermənistanla bağlanmış atəşkəs rejiminin qüvvədən düşməsi tanınacaqdır. Məhz qüvvədən düşməsi tanınacaqdır. Bu qüvvəsini itiribdir. Qanunda ölkənin suverenliyini müdafiəsi naminə prezidentə tabi olan partizan hərəkatından istifadə etmək hüququ təsbit olunacaqdır. Bu isə ölkənin işğal olunmuş ərazilərində müharibə elan edilmədən yerli əhalinin döyüş imkanlarından istifadəsini qanunlaşdıracaqdır. Ümumiyyətlə, müharibə aparan ölkələrdə partizan hərəkatı məşru sayılır, qanunu sayılır. Partizan hərəkatı baş qərargahı və Müdafiə Nazirliyinin baş qərargahı ilə birlikdə koordinasiya olunan hərbi əməliyyatlar formatını dəyişdirəcəkdir, yeniləyəcəkdir və hərbi əməliyyatlar zamanı da biz istədiyimiz arzuya, hədəfə çata biləcəyik. Yenə də hərbi əməliyyatlar başlayana qədər mütləq orada bəzi işlər görülməlidir. Bizim hər gün torpaqlarımız yağmalanır, vəsaitlərimiz aparılır. Dağlıq Qarabağ və ətraf rayonlar çox zəngin yerlərdirlər. Orada
hesaplamalara görə 30 milyard Евроя кедер, инде кедер, ордан, нералты, ерусты, серветтерден, ташнупты, мен, огрланан, хазыр мәсулар демирем. Истесал элип кетудилерни дейрем. Она göre orada derhal bütün мәдәнләр, körpüler, strateji yerler sıradan çıxarılmalıdır ki bu yağmalanmaya son qoyulsun. Həmin müddət ərzində Xocalı aeroportunun ATS sistemi sıradan çıxarılmalıdır ki savaş başlanan anda orada havadan dəstək alma imkanları mümkün olmasın. Büdcəmizin barıt qoxulu bir büdcənin ortada olması üçün vəsaitlərin tamamən hərbi əməliyyatlara yönəldilməsinə bağlı təşkilən çıxış eləyəcək ki, bəlkə əhalinin hər biri çox da vacib olmayan layihələrdən imtina olunaraq və hətta əhaliyə verilən yardımlardan belə imtina olaraq növbəti qaravq ili elan olunaraq vəsaitləri savaşa yönətməyin tərəfində olar. Və əlbəttə torpaqlarımız azad olunan olsa inşallah 20% torpaqdan gələn gəlirlər hesabına belə əhalidən dırnaqarası deyək ki, borc kimi götürmüş vəsaitin də əhaliyə qaytarılması imkanlarını baxmaq mümkündür. Azərbaycanın ərazilərini azad eləmə imkanları vardır, Azərbaycanın potensialı vardır. Bizə heç kim öz torpaqlarımızı azad eləmək üçün qarşımızda da dayanmayacaqdır. Heç kim bizim ərazilərimizin işğal olunması üçün də bizdən əvəz savaşmayacaqdır. O başqa şeydir, biz müttəfiqlik siyasətimizə baxmalıyıq ki, qonşu dövlətlərlə də, qarşı tərəfdə olan düşmən dövlətlə də münasibətlərdə bu müttəfiqlik siyasəti köməyimizə çatsın. Biz bugün debatlarımızı sona çatdırırıq, əziz seçicilərimiz. Biz mövqələrimizi bildirdik. Mənim keçmişimi, fəaliyyətimi bilirsiniz. Bugünkü fəaliyyətimdən xəbəriniz vardır. Mən təmənnasız olaraq xalq hərəkatında iştirak edən, təmənnasız olaraq Azərbaycan mütövlüyü üçün sərət hərəkatında olmuş, səngərlər keçmiş, məhbəslər keçmiş bir adamam. Və bundan sonra da hansı post olmağından asılı olmayaraq millətimə xidmət eləməkdə davam edəcəm. Və əgər siz mənə etimad göstərərsiniz ki, təbii ki, biz hakimiyyətə vasitə kimi baxırıq, məqsəd kimi baxmırıq. Əlimizdə olan vasitələr daha ciddi olarsa, daha ciddi adımlar atmaq imkanlarımız olar. Etimad aldığım təqdirdə, indiyə qədər sizə söylədiyim, biografiyamda sizə verdiyim vədlərlə bağlı olaraq bütün hərəkətləri reallaşdırmaq imkanına malikəm, düşüncəyə, bilgiyə, siyasi əzmə malikəm və əgər siz mənə etimad göstərərsiniz, sizinlə bərabər Azərbaycanın xoş bir gələcəyini qurmaq imkanlarına malikik və inanıram ki, sizinlə birlikdə biz gələcəyik. Gecəniz xeyirə qalsın, sağ olun.